avar xaganlığı. Şuşanlar göçtükləri məğlub olduqtan sonra bu dövlətin tərkibinə daxil olan tayfalardan biri özlərini avar adlandıran tayfalar qərbə şəkilldilər. Onlar Qara dənizə şimalda və Qafqazsa məskən salaraq oradan da şərqə Avropa körfəzlərinə burada avar dövlətini yaratdılar. Dövlətin əsasını 6-cı əsrin ortalarında Bayan xagan qoydu. Qısa bir vaxtda avar dövləti Bizans xalqanlığına çevrildi. Bizanssa xəraz salıb etməyə başladı. Bizans verici verməyə hazır oldu. 6-cı əsr sonlarında artıq imperatorluğa çevrilmiş Avar xalqanlığının ərazisində şərqi və qərbi Avropanın böyük bir hissəsi, indiki Macarıstanın, Çexiyanın, Slovakiyanın, Avstriyanın və Almaniyanın cənub ölkələrinin bir hissəsi daxil idi. Alman və slava tayfalarından bir hissəsi də avarlardan aslı halda düşdü. Avar dövlətinin yaranmasında və möhkəmlənməsində Hunlar, Sabirlər, Oğuzlar və digər türk tayfaları yaxından iştirak etmişdilər. Avar xalqanlığı Bizansla qonşu olduqdan sonra onun Bizans üzərinə hücumları artdı. Avarlar Sasanilərlə birlikdə 2 dəfə Konstantinopola mühasirə etdilər. Lakin hərbi dəniz donanması olmadığa görə qələbə ala bilmədilər. 626-cı ildə Konstantinopala növbəti hücum zamanı avarlar məğlub oldu. Bu Maraşbərtin sonra Avar dövlətinin güdəti sarsıldı. Xalqanlığa tabe olan xalqların isyanı və hakimət qurma mübarizəsi onun zəifləməsinə səbəb oldu. Bəzi tüç tayfaları avarlardan ayrıldılar. Bu tayfaları Bolqar dövlətinin başçısı Kubrat xan öz əlinə birləşdirdi. O avarları Qara dənizə şimal sahilələrindəki ərazilərdən və Dnepr çayının aşağı axanlarından sıxışdırıb çıxardı. 7-ci əsrin sonlarında Avar xalqanlığı və Frank dövləti arasında uzun sürmə müharibə başlandı. Franklarla sonra isə Bulqarlarla mübarisədə daha da zəifləyən Avar dövləti 9-cu əsrin əvvəllərində suqut etdi. Hazırda şimal-qərbi Azərbaycanda və Dağlıstanda yaşayan avarlar qədim avar türklərinin nəsləri hesab olunur.